Emizdirən ana haqqında 10 yalan. Pittsburgh University Women's Health Initiative İctimai Təşkilatı menopauza dövründə qadınların sağlamlığının vəziyyətini araşdırmaq məqsədi ilə 139 min qadının xəstəlik tarixi ilə tanış olaraq belə bir qənaətə gəliblər ki, əmizdirmənin müddəti qadının sağlamlığı ilə birbaşa əlaqədardır. Belə ki, bir ildən artıq müddətdə əmizdirən qadınlarda diabet xəstəliyi, hipertoniya ehtimalı, qanda xolesterinin miqdarının artma ehtimalı, insult riski dəfələrlə əmizdirməyən qadınlara və yaxud qısa müddətdə əmizdirən qadınlara nisbətdə daha azdır. Dünya həkimləri bu qənaətə gəliblər ki, ana südü körpə üçün ən sağlam qida olmaqla yanaşı, hamiləlik dövründə orqanizmdə baş verən dəyişikliklərin doğuşdan sonra tez bir zamanda bərpa olmasının ən faydalı yoludur. Əmizdirmə prosesi uşaqlığın qısa zamanda normal ölçüyə qayıtmasına, döş və yumurtalıq xərçəngi riskinin azalmasına, gün ərzində 500 kalorinin itirilməsinə, yaşlı dövrdə güclü sümüklərə, sidik yolları infeksiyasının profilaktikasına səbəb olur və bir çox analara təbii kontrasepsiya kimi yardım edə bilir. Təəssüflər olsun ki, nəinki Azərbaycanda, hətta bütün dünyada əmizdirən ana haqqında heç bir kliniki və elmi araşdırmaya əsaslanmayan bir sıra yanlış məlumatlar mövcuddur. Birinci, döşlər haqqında yalan. Hər ananın döşləri süt istehsal edə bilmir anlayışı cəmiyyətimizdə kifayət qədər geniş yayılıb. Childbirth International təlim təşkilatının materiallarına görə bunu döşlərində patologi olan analara şamil etmək olar. Lakin ümumilikdə qadınların hamısı kifayət qədər süt istehsal etmək imkanına malikdir. Əsas problem körpənin yanlış əmizdirilməsindən irəli gəlir. Körpə həmin süt ehtiyatlarını səhv əmmə və ya qidalanarkən döşdə az vaxt keçirdiyinə görə əldə edə bilmir. Hətta hamiləlik vaxtı döşlərində heç bir dəyişiklik olmayan ananın süt vermə imkanlarına heç bir şübhə olmamalıdır. Həmçinin kiçik döş ölçülərinə malik olan ananın süt istehsal etmək qabiliyyəti qətiyyən məhdud deyil. Döşün ölçüsünün südün miqdarına təsiri yoxdur. Qeyd etmək lazımdır ki, düzgün əmizdirmə tamamilə ağrısız olub, anaya heç bir narahatlıq yaratmamalıdır. Əgər bu proses sizin üçün ağrılıdırsa, mütləq əmizdirmə üzrə məsləhətçiyə müraciət edin, çox güman ki, körpəniz döşünüzü düzgün formada əmmir. Bu narahatlığı aradan qaldırmaq üçün körpənin döşdə vaxtını məhdudlaşdırmaq heç bir müsbət nəticə verməyəcəkdir. Əmizdirmənin qadının döş formasını körləməsi haqqında fikir bir çox qadınların narahatlığına səbəb olur və hətta onların əmizdirmədən çəkinməyə vadar edir. Döşlərin formasının körlənməsi hamiləlikdə ifraz olunan hormon və ya yaşlanma ilə əlaqədardır. Döşlərinizin sağlamlığını qorumaq istəyirsinizsə, əksinə əmizdirin, çünki əmizdirən analarda döş xərçənginin meydana çıxması riski digərlərindən dəfələrlə azdır. Bu faktı American Association for Cancer Research və Dr. Ursin təsdiq edir. Yale Universiteti mütəxəssisləri isə 2 ilə yaxın körpəsini əmizdirən ananın döş xərçəngi riskinin 50%-ə qədər azaldığını qeyd edirlər. Döşlərinizin formasını qorumaq istəyirsinizsə, gündəlik həyatınızda idman hərəkətlərinin yer ayırmalısınız. Əmizdirmənin ananın döş formasını körləməsi fikri yanlışdır. Gilələr haqqında yalan. Gilələri yastı və çevrilmiş olan ana əmizdirə bilməz. Fikrinə aydınlıq gətirmək yerinə düşərdi. Mütəxəssislər qeyd edirlər ki, istənilən növ giləsi olan ana əmizdirməyə qadirdir. Yastı giləsi olan ana əmizdirməyə başlayandan sonra gilələrinin forması dəyişir. Əmizdirmə çevrilmiş, yəni bir qədər içəriyə doğru batıq olan gilələr normallaşmasına səbəb olur. Həmçinin belə problemlə üzləşən analar silikon gilə ucluqları və ya döş sədəfləri vasitələrindən istifadə edə bilərlər. Bəzən hamilə qadınlara gilələri hamiləlik dövründə codlaşdırmaq üçün müxtəlif üsulları məsləhət görürlər.
Lakin bu məsləhət gələcəkdə gilələrin çatlamasının riskini dəfələrlə artırır. Təsəvvür edin, Joe dəri elastik dəriyə nisbətdə daha çox zədələnməyə məruz qala bilər. Elastik dəriyə nail olmaq üçün hamiləlik dövründən etibarən gilələrinizi nəmləndirməyə və ya qidalandırmağa başlaya bilərsiniz. Bu sözsüz ki, mütləq deyil. Gilə nahiyəsində sabunun təmasını azaldın. Həmçinin körpə düzgün əmdikdə gilələr çatlamır və bununla əlaqədar heç bir problem yaranmır. Müalicə haqqında yalan. Ana dərman qəbul etdiyi müddətdə ona əmizdirməməyə məsləhət görürlər. Lakin çox nadir dərmanların qəbulu əmizdirməni dayandırmağı tələb edir və bu dərmanların da alternativi mövcuddur ki, əmizdirən analara uyğundur. Əsasən ananın qəbul etdiyi preparatlar südə çox kiçik kəmiyyətdə daxil olur və heç bir narahatlığa əsas yaratmır. Həmçinin ana əməliyyatdan dərhal sonra əmizdirə bilər. Xüsusi hallar çıxmaq şərti ilə əməliyyat üçün istifadə olunan ağrı kəsici, anesteziya və ya əməliyyatdan sonra qəbul olunan antibiotiklər körpəni döşdən ayırmağı tələb etmir. Ümumiyyətlə, həkiminizə mütləq əmizdirən ana olduğunuzu bildirin ki, o sizə təhlükəsi olmayan alternativ dərmanlar təyin etsin. Bundan əlavə, əmizdirmə üzrə məsləhətçi ilə dərmanın tərkibinin sizin üçün nə qədər təhlükəsiz olması barədə məsləhətləşə bilərsiniz. Əlavə olaraq qeyd edək ki, rentgen vaxtı radioaktiv izotopdan və nukleotidlərdən istifadə olunmayıbsa, narahatlığa əsas yoxdur və əmizdirmə davam etdirilməlidir. Dünya praktikasında bir sıra mütəxəssislər məhz preparatların ana sütünə təsiri haqqında kitablarında geniş məlumat veriblər. Məsələn, Thomas Hale, Medication and Mother's Milk adlı elmi əsərində demək olar ki, mövcud olan bütün dərmanların təhlükəsizliyinə görə təsnif edib. Bundan başqa, Briggs, Gerald, Drugs in Pregnancy and Lactation, Katalin, Drugs for Pregnancy and Lactating Women adlı kitablarında bu mövzuya geniş yer ayırıblar. Həmçinin, hər hansı bir dərmanın ana südünə əks göstəriş olub-olmadığını yoxlamaq üçün elaktansiya.org elektron məlumat mənbəyinə müraciət edə bilərsiniz. Hamiləlik haqqında yalan. Ana əmizdirdiyi dövrdə hamilə qalarsa, əmizdirməni özünün və körpənin istəyindən asılı olaraq davam etməsi normaldır. Sadəcə olaraq ananın döşləri daha həssas olmağa başladığından, digər tərəfdən südün bir qədər azalması müəyyən narahatlıqlar yarada bilər. Hilary Flower, Adventures in Tandem Nursing adlı kitabında The American Academy of Family Physicians, həmçinin Ümumdünya Səhiyyə Təşkilatı, ABŞ, Avstraliya, Kanada və İngiltərənin dünya miqyaslı mütəxəssislərinin məlumatlarına əsaslanaraq sağlam hamiləlikdə əmizdirmənin döləyə risk törədəcəyi fikrini təkzib edir. Ana əmizdirdiyi dövrdə hamilə qalarsa əmizdirməni öz növbər körpənin istəyindən asılı olaraq davam etməsi normaldır. Süd ehtiyatı haqqında yalan. Əgər ananın döşləri doğuşdan bir müddət sonra boş və yumuşaqdırsa, bu heç də südün azalmasından, kəsilməsindən və ya olmamasından xəbər vermir. Əksinə, bu proses tamamilə normaldır, belə ki, doğuşdan 7-14 gün sonra bədən körpənin ehtiyaclarına uyğun olan miqdarda süd ifraz eləməyə başlayır və döşdə südün yığılmasına ehtiyac qalmır. Diana West və Lisa Maraska, The Breastfeeding Mother's Guide to Making More Milk adlı kitabda döşlərin boş və yumşaq olmasının, döşdə şişkinliyin və südün gəlməsi ilə müşahidə olunan sancıların olmamasının, südün açıq göyümtül və bulanıq rəngdə olmasının tamamilə normal proses kimi qeyd edirlər. Çox nadir halları çıxsa, südün birdən-birə kəsilməsi isə ümumiyyətlə mümkün deyil. Əgər südünüzün azalmasından şübhələnirsinizsə, süni qidaya üst tutmağa tələsməyin. Əmizdirmə üzrə məsləhətçi ilə səbəbləri araşdırmağa çalışın. Adətən analar və onların ətrafında olan insanlar düşünür ki, körpəyə nadir hallarda verilən süni qida ananın süd ehtiyatına təsir etmir. Lakin hətta bircə şüşə süni qida ananın əmizdirmə prosesinin müvəffəqiyyətini tam alt-üst edə və süd ehtiyatının azalmasına səbəb ola bilər. Məhz bu səbəbdən süni qida verməmişdən öncə atdığınız addımın ciddiliyi barədə düşünün. Həmişə sağılmış süd alternativi olduğunu unutmayın. İdman haqqında yalan.
İdman ümumiyyətlə hər bir ananın həyat tərzinin bir hissəsinə çevrilməlidir. İdmanın sağlamlığa olan müsbət təsiri danılmaz və hamıya məlum bir faktdır. Lakin əmizdirən və hamilə qadınlar nədənsə idmandan yan keçməyə çalışırlar. Bəzi əmizdirən analar idman çalışmalarını etdikdən sonra körpənin döşdə kürlük etməsini müşahidə edə bilərlər. Bunun səbəbi ananın tərinin bədənə verə biləcəyi xoşagəlməz qoxu və daddan irəli gələ bilər. New Beginnings jurnalına görə 34-40 dəqiqəlik idman əmizdirən analara nəinki arıqlamağa, həmçinin enerjinin artmasına, stresin azalmasına, maddələr mübadiləsinin yaxşılaşmasına zəmin yaradır. Lakin peşəkar idmanla məşğul olan analara körpələrinin 9 aya tamam olandan sonra məşqlərə başlamaq tövsiyə olunur. Yeri gəlmişkən körpələr ətirlərdən istifadə edən ananın döşündən də imtina edə bilərlər. İlk günlərində körpənizin həssas olduğunu unutmayın. Qulluq haqqında yalan. Lələkçilik Beynəlxalq Təşkilatı əmizdirmə dövründə saç boyamanın və kimyəvi burdurma etmənin tamamilə normal hal olduğunu qeyd edir. Buna qadağa qoyan heç bir elmi və praktika əsası sahib deyillər. Həmçinin solyarumda qaralmaq həvəsində olan analar bunda özlərinə məhdudiyyət qoymamalıdırlar. Sadəcə çalışın, qaralmanın vaxtı qısa olsun və döşlərinizi, xüsusən areola nahiyəni örtəsiniz. Lazer epilasiyasına da əmizdirmə dövründə heç bir əks göstəriş yoxdur. Sadəcə lazer ustası əmizdirən anaya uyğun şua dozasını azaltmalı və düzgün tətbiq etməlidir. Qida haqqında yalan. Əgər ana müəyyən ərzaqlara qarşı həssasdırsa, o zaman ondan imtina etməlidir. Qidasında sağlam vərdişlərə üstünlük verərək normal qidalanmasına davam etməlidir. Körpəniz düzgün əmirsə və müvafiq şəkildə ön və arxa südü əldə edə bilirsə, qaz və kolik problemləri az olmalıdır. Buna görə anaların qidalarına qadağalar tətbiq etməkdənsə, əmizdirmə prosesini təkmilləşdirilməyi daha məqsədə uyğundur. Xəstəliklər haqqında yalan. Çox az sayda infeksion xəstəlikləri çıxmaq şərti ilə ana istənilən digər hallarda əmizdirməni davam etdirməlidir. Anadan körpəyə xəstəlik keçdiyi kimi ona qarşı vuruşan anticisimlər də keçir. Körpə üçün xəstəliklərə qarşı ən yaxşı profilaktik vasitə sözsüz ki, ana südüdür. Hər hansı bir xəstəlik zamanı əmizdirməni davam etdirməli, yoxsa dayandırmalı olmanız barədə daha geniş məlumat üçün əmizdirmək olar, yoxsa yox məqaləmizlə tanış olun. Burada əksər xəstəliklərin siyası mövcuddur. Bəzi xəstəliklərə qarşı ən yaxşı profilaktik vasitə ana südüdür. Səfər və səyahət haqqında yalan. Əmizdirilən körpə ən yaxşı səfər yoldaşıdır. Müəyyən təcrübə əldə etdikdən sonra körpənizlə istənilən yerlərə gedə bilərsiniz. Ana südü süni qidadan fərqli olaraq heç bir narahatlığa və əlavə olaraq süni qida ləvazimatlarının özünüzlə daşınmasını tələb etmir. Uşaqlı səyahətə çıxarkən valideynlərimiz üçün hazırladığımız ipucuları ilə digər bir məqaləmizdə tanış ola bilərsiniz.